Ağdam bizimdir, Laçın bizimdir, Kəlbəcər bizimdir, Qarabağ Azərbaycandır. Ermənistanın Respublikasının ölkəmizə qarşı 2020-ci il sentyabrın 27-sindən başlayan növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan Respublikası Silahlı Qüvvələri Ali Baş Komandanın rəhbərliyi altında işğal altındakı torpaqlarımızın azad edilməsi məqsədi ilə vətən müharibəsinə başlamışdır. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyü uğrunda gedən mübarizədə rəşadət göstərən əskər və zabitlərimiz, arxa cəbhədə çalışan mülki insanlarımız, bütövlüklə xalqımız, əzm və iradə, bir yumruq kimi birlik və həmrəlik nümayiş etdirərək düşmənə sarsıdıcı zərbələr endirmişdir. Müzəffər Azərbaycan ordusunun zəfər yürüşünə dözə bilməyən düşmən təxribatlara əl ataraq günahsız mülki insanları hədəfə almaqla müharibə cinayətləri törətmişdir. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olmuş, 100 nəfərdən artıq hərbi qulluqçumuz itkin düşmüş, 1000 nəfərdən artıq hərbi qulluqçumuz yaralanaraq sağlamlığını itirmişdir. İşğal altında olan torpaqlarımız qəhrəman şəhidlərimizin, əskər və zabitlərimizin, qazilərimizin qanı və canı bahasına azad olmuşdur. Azərbaycan hər zaman mübariz oğul və qızlarının şücaətini yüksək qiymətləndirir. Bütün şəhidlərimizin ruhuna ehtiram göstərir, xatirəsini uca tutur. Vətən müharibəsində qəhrəmancasına döyüşmüş, Azərbaycan bayrağını işğaldan azad edilən torpaqlarımızda dalğalandırmış, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2020-ci il 2 dekabr tarixli sərəncamı ilə anım günü kimi qeyd edilməsinə qərar verilmişdir. Bizə haqqınızı Allah halal eləyin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sizlərin hər addım izi vətəndir. 2783 şəhid, 1245 yaralı igid, yüzlərlə qəhrəman qazi vətəndir. Qan sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz çöküb baş əyirik biz, can verib, can verdin daşa, torpağa. İndi ürəklərdir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Durduydum bu Qarabağ səfərin, bu torpağın hər oğlu hər nəfərin. Qanımızla qazanmışıq zəfərin, bu zəfərin mübarəkdir ey vətən, bölünməzdir bu vətən. Şəhidlər ölməz. Vətən